Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Nikaragua Prezidenti Daniel Ortega, Ukrayna Prezidenti Vladimir Zelenski'ni faşist adlandırarak Gərbin, onun Latin Amerikası ve Karib Hövzəsi Dövlətləri Birliği'nin ve Avropa İttifakı'nın sammitinde iştirakında ısrar ettiğini hatırladı. Oxu24.com haber verir ki, o bu barədə Kanal 4 telekanalının yayımladığı Sandista İnqilabının il dönümünə həsr olunmuş mərasimdə danışıb. Avropa İttifakı'nın bu görüşdə müzakirə edilən ilk məqam o idi ki, Avropalılar faşisti Ukraynanın nasist prezidenti iştiraka dəvət etmək istəyirdilər. Avropalılar çox təzyiq göstərdilər, lakin əksər ölkələr bunu qəbul etmədilər. Ukraynanın faşist prezidenti ora qoya bilmədilər, Ortega bildirib. Nikaragua prezidenti həmçinin bildirib ki, Avropalılar yekun bəyannaməyə Rusiyanın xüsusi əməliyyatının pisləyən bəndlər daxil etməyə çalışıblar. Lakin Latin Amerikası dövlətlərinin nümayəndələri oxşar mövqeyə malik sənədi imzalamaqdan imtina ediblər. Buna görə də sənədin son variantında Rusiyadan heç bir qeyd yoxdur. Ortega vurğulayıb ki, Ukrayna məsələlərinin Avropa İttifaqı tərəfindən sammitinin gündəliyinə daxil edilməsi ilkin olaraq məntiqli deyil. Xatırladaq ki, iyulun 7-18-də Brüsseldə Avropa İttifaqının sammiti keçirilib.